Ömürlük azadlıqdan məhrum etmə yalnız sülh və insanlıq əleyhinə, müharibə cinayətləri ilə əlaqədar şəxsiyyət, ictimai təhlükəsizlik və ictimai qayda və dövlət hakimiyyəti əleyhinə törədilmiş xüsusilə ağır cinayətlərə görə müəyyən edilir. Salam, axşamınız xeyir, qanundan kənar efirdədir. Bugünkü verilişimizdə görəcəksiniz. Dostunun sevgilisini qətlə yetirməkdə təqsirləndirilən şəxsin məhkəməsi. Həmin bıçaqdır. Narkotik vasitələrin və psixotrop maddələrin qanunsuz dövriyyəsi. Dostunun sevgilisini qətlə yetirməkdə təqsirləndirilən Telman Mövsümzadənin məhkəməsi yekunlaşıb. Təqsirləndirilən şəxs qadını öldürdükdən sonra izi itirmək üçün onu həyətində bastırıb. İstintaq materiallarını təqdim edirik. Ürəyi zəif və azyaşlıların baxması tövsiyə olunmur. 2021-ci ilin yanvarında Pirallahı polisinə rayon sakini 40 yaşlı Ramazanova Lalə Ələmdar qızının itkin düşməsi ilə bağlı məlumat daxil olub. Aparılan araşdırmalarla itkin düşmüş Lalə Ramazanovanın sevgilisinin dostu 46 yaşlı Telman Mövsümzadə tərəfindən qətlə yetirildiyi məlum olub. Şahid qismində polisə dəvət edilən Telman Mövsümzadə törətdiyi hadisəni etiraf edib. Açıq-açıq yaramızın danışdım. Etiraf edəriz. Bəs hadisədən sonra mərhumun zərər çəkmiş şəxsi axtaran və yaxud sizdən soruşan oldu yerini? Bir dənə Emin soruşurdu, haradadır. Mən dedim ki, göyü yolu salmışam, ona getdi. Bəs ailə üzvlərinizdən? Ailə məsini bilmir mənim, bilmir. Qətil 17 yanvar 2021-ci il tarixdə saat 23 radələrində baş verib. Lalə Ramazanova sevgilisi Emil Mirzəyevlə onun dostu Telman Mövsümzadənin yaşadığı evə qonaq gedib. İçki məclisi zamanı dostlar arasında mübahisə yaranıb. Dostu Telmandan inciyərək evi tərk edib. Lalə isə qalıb. Telmanın həyat yoldaşı da evdə olub. O yatmağa gedəndən sonra Lalə ilə Telman arasında mübahisə yaranıb. Lalə Telmana sevgilisi ilə kobud danışmasını irad bildirib. Birbirimizə nə dediniz? Nə hansı ifadələr işlətdiniz? O Eminə görə başladı məni söyməyə, ki mən Emini təqqir eləmişəm ki, o şeyə görə, köməyə görə, eləməyə görə, ki mən Emini... Təqqir eləmişdiniz? Mən onu təqqir elədim, o məni təqqir elədim, mən onu təqqir elədim. Buradan bu şey, sapıq giyən vaxtı... Harada? Bir de burada sapıq giyirdi, ne de böyle, giyinirdi. Hə. Öyle söyü. Mən onu itələdim bayra. Həmin bıçaqdır? Bəli, bu bıçaq. İki tərəfi şey. Bunu haradan əldə eləmişsiniz bu bıçağı? Mən özüm eləmişim evdə onu. Üz nahiyəsinə doğru atdınız bıçağı? Bəli. Hansı nahiyəsinə? Bu tərəfini. Bu tərəfini. Bu tərəfini deydi. Xəsarət yarandı bədən? Bəli. Bəli, kəsildi, sıraldı. Kəsildi. Sıraldı, kəsildi. Zərər çəkmiş şəxs hər hansı bir qışqırıq, qışqırdı mı? Yoxdum, ayağımı təpik vurdum, yıxıldı torpağın üstünə. Üz üstə? Bəli, üz üstə yıxıldı. Aha, sonra? Mən dizini belə qoydum yerə. Bəli. Saçından belə tutdum, bir boğazını kəsdim. Boğazını kəsdim. Bir dəli kəsdim. Hansının nə qədər müddət çəkdi sizin onu eləməyə? 4 saniyə çəkdim. Həm də gördüm, xırt elədi, hiss elədim ki, sümiyə edildi. Daha sonra Telman Lalənin meytini həyətdə bastırıb. 10 gün sonra dostunu çağıraraq həmin yeri betonlayıb. Emil Mirzəyev torpağın altında qətlə yetirilən sevgilisinin olmasından xəbərsiz olub. 1 fevralın 5-də Telmanla birgə polisə dəvət ediləndə hadisədən xəbər tutub. Meyt bastırıldığı yerdən çıxarılıb. Haran qazdın? Buranı qazdın, bilirdim. Buranı? Bəli, buranı qazdın. Nə qədər bacardım bu lapas kimi, nə qədər dərinləşdik, dərinləşdik bildim, dərin nə qədər oldu, nə qədər bacardım ondan, qazdım, soğutuladım. İdarəsinin işçiləri qazını taparsınlar, bu video çəkilişlə davam edir. Siz bastırmışdınız həmin yerə? Mən bastırdım. Sizə həmin yeri qazanda kömək edən şəxs olmuşdur? Yox, mən şəxs özüm təkiləmişəm. Hansı müddət ərzində oranı qazdınız? Hazırda görünən meydin üzərində üst geyimin olmadığı görünür. Nə deyə bilərsiniz ondan da? Onun dalçanda olur bilər, sviter çıxıb əlindən. Harada da hazırda o sviter? Faktla bağlı Cinayət Məcəlləsinin xüsusi amansızlıqla qəsdən adam öldürmə maddəsi ilə cinayətçi başlanılıb. İbtidai istintaq yekunlaşandan sonra iş baxılması üçün Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Məhkəmə hakim Rahib Salmanovun sədrliyi ilə keçirilib. Məhkəmənin hökmünə əsasən Telman Mövsümzadə 19 il müddətinə azadlıqdan məhrum edilib.
Cinayət Məcəlləsinin 26-cı fəsli narkotik vasitələrin və psixotrop maddələrin qanunsuz dövrəsi ilə əlaqədar olan cinayətlərdən bəhs edir. Fəsildə narkotik vasitələrin çəkisinə görə fərqli cəzalar da nəzərdə tutulur. Şəxsi istehlak miqdarından artıq xeyli və külli miqdar müvafiq qanunlarla müəyyən edilir. Qanunvericiliyi araşdırdıq. Narkotik maddələrin cinayət məsuliyyətinə səbəb olan çəkiləri Nazirlər Kabinetinin qərarı ilə müəyyən edilir. Hazırda bu çəkilər şəxsi istehlak, xeyli və külli miqdarda müəyyən edilib. Narkotik maddələrin növünə və hallarına görə fərqli çəkilər qəbul olunub. Marixuananın cinayət məsuliyyəti yaratması üçün qurudulmuş halda 5 qram, yaş halda 25 qramdan artıq, külli miqdarda dedikdə isə quru halda 500 qram, yaş halda isə 2500 qramdan artıq olması tələb olunur. 0,15 qram heroin şəxsi istehlak miqdarından artıq hesab olunur və məsuliyyət yaradır. 2 qramdan artıq heroin isə artıq külli miqdar hesab olunur. 0,2 qram kokain şəxsi istehlak miqdarından artıq olduğuna görə cinayət məsuliyyəti yaradır. 1 qramdan yuxarı kokain isə artıq külli miqdarda cinayət məsuliyyəti yaradır. 0,115 qram metamfetamin şəxsi istehlak miqdarından artıq olduğuna görə cinayət məsuliyyəti yaradır. 2 qramdan artıq metamfetaminin, yəni patının külli miqdarda cinayət məsuliyyəti yaradır. 1 qram həşiş şəxsi istehlak miqdarından artıq olduğuna görə cinayət məsuliyyəti yaradır. 100 qramdan artıq miqdarda həşiş isə külli miqdarda cinayət məsuliyyətinə səbəb olur. 0,115 qram metadon cinayət məsuliyyəti yaradır. 1,6 qramdan artıq metadonsa artıq külli miqdarda cinayət məsuliyyəti yaradır. Xatırladaq ki, Milli Məclisdə Cinayət Məcəlləsinə bəzi dəyişikliklər təklif edilərək 3-cü oxunuşda qəbul edilib. Dəyişikliyə əsasən satış məqsədi olmadan qanunsuz olaraq narkotik vasitələri və ya psixotrop maddələri xeyli miqdarda əldə etmə, saxlama, hazırlama, emal etmə, daşıma, eləcə də külli miqdarda, habelə xüsusilə külli miqdarda törədildikdə kimi dəyişiklik və əlavələr edilib. Bu maddələrdə nəzərdə tutulan miqdarların dərəcəsi Nazirlər Kabineti tərəfindən müəyyən edilərək Milli Məclisin payız sessiyasına təqdim olunacaq. Bunu Millət Vəkili Bəhruz Məhərrəmov bildirdi. Qeyd edək ki, yeni dəyişikliklərə əsasən narkotik vasitələrin qanunsuz dövriyyəsinə görə çəki və digər hallar nəzərə alınaraq 15 ilədək müddətini azadlıqdan məhrum etmə cəzası nəzərdə tutulur. Qanunvericilikdə hər bir istehlakçının istehlak mallarının, xidmətlərinin təhlükəsizliyinə və keyfiyyətinə dair zəmanət almaq hüququ təsbit edilib. Bəzən qanunla nəzərdə tutulan zəmanətlər qızıl zəmanət adı ilə müştərilərə əlavə ödəniş müqabilində təqdim edilir. Qeyd edim ki, qanunun tələbinə əsasən istehlakçının aldadılması məsuliyyət yaradır. Aldığınız hər hansı bir məhsulun keyfiyyətindən narazı qalarsınızsa, müəyyən müddət ərzində onu geri qaytarmaq və ya dəyişdirmək kimi hüquqlarınız var. Belə ki, alqı-satqı müqaviləsində və ya digər qaydada nəzərdə tutulmuş zəmanət müddəti ərzində istehlakçı malda hər hansı bir qüsur və ya saxtalaşdırma halları aşkar edərsə, bu zaman satıcı və ya istehsalçı qarşısında müəyyən tələblər irəli sürmək hüququna malikdir. İqtisadiyyat Nazirliyi yanında Antihinisar və İstehlak Bazarına Nəzarət Dövlət Xidmətinin böyük məsləhətçisi Jalə Qəhrəmanova. Bu tələblər məhsulun lazımi keyfiyyətli malla dəyişdirilməsi, satış qiymətinin uyğun məbləğdə azaldılması, məhsulda yaranmış qüsurların satıcının və ya istehsalçının hesabına aradan qaldırılması, qüsurların aradan qaldırılması zamanı istehlakçının və ya üçüncü şəxslərin çəkdiyi xərclərin əvəzinin ödənilməsi, məhsulun digər uyğun modelli malla əvəzləşdirilməsi, müqavilənin ləğv edilməsi və dəymiş zərərin ödənilməsi ilə bağlı ola bilər. İstehlakçının tələblərinə baxılan zaman satıcı və ya istehsalçı məhsulda yaranmış qüsurun istehlakçının təqsir rüzbatından yarandığını, yəni istehlakçı tərəfindən saxlama və istifadə qaydalarına düzgün riayət edilməməsi, üçüncü şəxslərin hərəkət və ya hərəkətsizliyi eyni zamanda təbii fəlakət nəticəsində əmələ gəldiyini sübuta yetirərsə, bu zaman istehlakçının tələbləri təmin olunmur. Sahibkarlar tərəfindən əlavə formada ödənişli və ya ödənişsiz qaydada genişləndirilmiş zəmanət, qızıl zəmanət və s. adlar altında müəyyən məhsula dair zəmanət öhdəlikləri müəyyənləşdirilir ki, bu da qanunvericiliklə qadağan edilməmişdir. Bununla bağlı olaraq qeyd etmək lazımdır ki, bu zaman belə olan hallarda istehlakçının aldadılması hallarına yol verilməməlidir. Alınan mallara zəmanət verməklə sahibkarlar qanunvericilikdə nəzərdə tutulmayan əlavə öhdəliklər üzərlərinə götürürlər ki, bu da gələcəkdə məhsulda istehlakçının təsiri rüzbatından hər hansı bir qüsur yaranarsa, eyni zamanda məhsul itirilər və ya uğurlanarsa, bununla bağlı istehlakçılara əlavə üstünlüklər müəyyənləşdirilir. Belə, bugünlük bu qədər. Biz ayrılan vaxt başa çatır. Mən isə sizinlə sabah eyni vaxtda, saat 00:05-də yenidən görüşəcəyəm. O vaxta qədər qanundan kənarda qalmayın.